Kərbəla, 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 Kərbəla. İmam Hüseyin əleyhissalam Kərbəla hadisəsi baş verməmişdən qabaq belə bir çağırış edir, yəni öz ətrafına, yəni sabah şəhadətə yetişəcək insanlara deyir ki, kim əgər sabahları döyüşə getməkdən, yəni getmək istəmirsə, yəni işıqları da söndürür, şamları söndürür ki, gedə bilər. Yəni mən ondan biyyətimi götürürəm həmin adamdan və sərbəst, mən ona halallığımı verirəm, gedə bilərlər. Çox maraqlıdır, bu gecə olan çağırışıdır. Səhər çağırışıdır, İmam Hüseyin Əleyhisselamın səhər çağırışı deyir ki, həl nasirin mən yansırını, kimsə varmı mənə kömək eləsin? Yəni, əgər bu zahirən bu iki ifadəni biz oturub dəyərləndirsək, zahirən ziddiyyətli görsənə bilər ki, axşam öz əshabından döyüşdə iştirak eləmək istəməyənlərdən biyyətini götürən bir şəxs sabahları yardım istəyir, kömək istəyir. Bunu alimlərdən biri çox gözəl qeyd edir. Deyir ki, bunun mənası bu idi ki, axşam istəyir ki, yanında ancaq xalis mömin qalsın. Yəni, öz ətrafına ancaq xalislər qalsın. Öz ətrafından bunu istəyir. Səhər düşmən qoşununa səslənir ki, xalislər mənə tərəf gəlsin. Yəni, ancaq öz ətrafına xalisləri cəlb eləmək istəyir. Öz yəni, şəhadət baş verdiyi zaman ətrafında ancaq xalis möminlər qalsın. Yəni, ancaq bir gözəllik nümayiş elətdirmək istəyir. Bir gözəlliyin yəni, cilvələndirmək istəyir hər kəsin gözünün qarşısında. O gözəlliyin nümayişi üçün ancaq xalisləri cəlb eləyir.